seviyorum. Aydem sana kapele güksüz olaydı. Bugün şəhid Təbriz Cəfərovun 26 yaşı tamam olur. Anası övladının 26 yaşını onun məzarı üstündə keçirməkdən nə qədər kədərlənsə də, onun igid bir döyüşçü olaraq şəhadətə yüksəlməsi ilə fəxr edir. Deyir ki, Təbriz ata-anasına çox hörmət edərmiş, elə anası kimi torpağını da sevərmiş. Bacısı isə Təbrizin ad gününü cismani olaraq onsuz keçirsə də, qəlbində onun hər zaman yaşayacağını bildirir və hər zaman onunla gürür duyacağını da. Cəfərov Təbriz İlqarovun şəhidin anasıyam. Bir gün onun 26 yaşı tamam olur. Amma özü burada yoxdur. Şəhid olubdur, özü vətən yolunda gedibdir. Mən fəxr edirəm ki, bala vətən yolunda canını qurban veribdir. Təəssüf ki, o burada yoxdur. Allah bütün şəhidlərə rəhmət eləsin. Yeri nurla dolsun. Ne diyeyim ki? Hiçbir ana istemez ki balasının özü burada olmasın, ona ad gün eylesin. Ama bize bile kısmet olurdu, de niye? Təbriz vətənpərvər oğluydu. Təbriz atıya, anıya hürmet koyan oğlu olurdu. Qoçaq, igid, her yerde xətri hürməti olurdu. Dost içində, tanış içində, yəxli uşaq olubdur. Şəhid Təbrizin bacısıyam. Qardaşımla qürur duyuram, fəxr edirəm. Bu gün Təbrizin 26 yaşı tamam olur. Özü bizlə olması da daim ürəyimizdədir. Heç bir zaman Təbrizi unutmarıq. Necə ki canımızda can var, Təbriz daim bizim qəlbimizdə, ürəyimizdə olacaq. Fəxr edirəm qardaşımla, qürur duyuram ki, mənim bu cür qardaşım var. Duru şad olsun qardaşım. Biz də öz növbəmizdə şəhidimizin doğum gününü təbrik edir, ailəsinə səbir diləyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin.